Bir de siz hangi hekime yazılmazsınız? İsmail doktoru yoksa Cevdet doktoru? İkisi de iyi miydi? Bir, demək oldu dərman dozası, iki, axın sürəti, üçüncüsü də oldu eyni nöqtədən vurmamağa çalışmaq lazım. Bu da vacib məsələdir. Şo olsun deyə eyni nöqtədən vura bilərsən, amma şo olan qutarmır, burada xəstə. Deyirə, maksimum sürəti zəiflə vururam. Ayca. Həmin sayılı salat yavaş yavaş. Hə. Bəs eləyəm.